Sonra Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri Peyğəmbər məscidində oldular. Din xadimləri dövlətimizin başçısını böyük hörmət və ehtiramla qarşıladılar. Daha sonra Prezident İlham Əliyev və ailə üzvləri Peyğəmbər məscidində namaz qıldılar. Peyğəmbər məscidi və ya Məscid Ən-Nəbəvi adlanan bu müqəddəs məkan dünyanın ən böyük məscidlərindən biridir. İslamda Məkkədə yerləşən Məscid-ül-Həramdan sonra ikinci müqəddəs ocaq hesab olunan Peyğəmbər məscidi hicrətdən sonra Mədinədə Məhəmməd İbn Abdullah və əsabı tərəfindən inşa edilib. 400 min kvadratmetr sahəsi olan məscidin 10 minarəsi var. Məhəmməd Peyğəmbərin dəfn olunduğu yer də müstəsna hallarda yüksək səviyyəli ali qonaqlar üçün açılır. Səudiyyə Ərəbistanı Krallığında rəsmi səfəri çərçivəsində böyük hörmətlə qarşılanan Prezident İlham Əliyev olan yüksək münasibətin və onun nüfuzunun nəticəsi idi ki, dövlətimizin başçısına Peyğəmbər məscidində yüksək ehtiram göstərildi. Məhəmməd Peyğəmbərin dəfn olunduğu yer müstəsna hal kimi ali qonağın və ailə üzvlərinin ziyarəti üçün açıldı. Məscidlə tanışlıq zamanı bura toplaşan insanlar da Azərbaycan prezidentinə öz hörmət və ehtiramlarını bildirdilər. Onlar dövlətimizin başçısına səmimi salamlar göndərdilər. Qeyd edək ki, Məhəmməd Peyğəmbərin vaxtında bu məscid Rəsulullahın Mədinədəki bütün fəaliyyətinin mərkəzi olub. Buna görə də Peyğəmbər məscidi faktiki olaraq həmin dövrdə İslam ümmətinin mərkəzi hesab edilirdi. Miladi təqvimlə 632-ci ildə Həzrət Məhəmməd dünyasını dəyişdikdə hazırda Peyğəmbər məscid kompleksinə daxil olan evində dəfn edilib. Hər il Məkkəyə həc ziyarətinə gedən zəvvarlar ənənəvi olaraq Mədinəyə gələrək Peyğəmbər məscidini və orada dəfn edilən Həzrət Məhəmmədin məzarını da ziyarət edirlər. Məscid kompleksi müasir texnologiyalar həmçinin şərq və İslam mədəniyyətinin vəhdət təşkil etdiyi gözəl memarlıq üslubunda yenidən inşa edilib, ərazisi genişləndirilib. Günümüzdə burada eyni vaxtda 650 min müsəlmanın eyni vaxtda ibadətlə məşğul olması imkanı var.